Qarabağda Rusiya sülhməramı kontingentinin müvəqqəti yerləşdiyi ərazidə yaşayan ermənilərin ehtiyaclarının qarşılanması üçün Azərbaycanın təklif etdiyi Ağdam-Xan kəndi yolu 30 ildən sonra işə düşdü. Bu, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin növbəti qələbəsidir. Çünki Ağdam-Xan kəndi yolunun siyasi iradə hesabına açılması güc yolu ilə işə düşməsindən dəfələrlə çətin məsələdir. Qarabağa göndərilən yükün məhz Ağdam yolu ilə Xan kəndiyə çatdırılması Azərbaycanın növbəti qələbəsi və növbəti dəfə beynəlxalq hüququn aliliyini təmin etməsidir. Hazırda Ermənistan rəhbərliyi və Qarabağda yaşayan ermənilər bir daha əmin oldu ki, istənilən böyük dövlətin və beynəlxalq təşkilatın israrı Azərbaycan prezidentinin iradəsinə təsir edə bilməz. Bu iradə isə ilk gündən istənilən ehtiyacın Azərbaycan tərəfi ilə razılaşdırmaqla və məhz Azərbaycanın ərazisindən keçməklə Qarabağa çatdırılmasını tələb edir. Bu tələb isə Azərbaycanın daxili işi və suveren haqqı kimi prinsipial məsələdir. Rusiya Qızılxaç Cəmiyyəti tərəfindən göndərilən yükün Ağdam vasitəsilə Xan kəndinə çatdırılmasına Azərbaycanın dəstək verməsini ermənilər düzgün qiymətləndirməlidir. Onlar anlamalıdır ki, bu imkan Qarabağda yaşayan ermənilərin cəmiyyətimizə reinteqrasiya prosesinə töhfə verən məsələdir. Digər tərəfdən bu Ağdam Xan kəndi və Laçın Xan kəndi yolunun birgə açılması ilə bağlı irəli sürülən tələblə qarışdırılmamalıdır. Çünki Rusiya Qızılxaç Cəmiyyəti tərəfindən göndərilən yükün Ağdam vasitəsilə Xan kəndiyə çatdırılması individual razılaşmadır. İstənilən halda Laçın keçid buraxılış məntəqəsində Azərbaycanın gömrük və sərhəd rejiminə əməl olunmalıdır. Prezident İlham Əliyev necə ki iradə və qətiyyət nümayiş etdirərək Vətən müharibəsində BMT Təhlükəsizlik Şurası qətnamələrinin icrasını hərbi siyasi yolla təmin etdi. Eləcə də qələbədən doğan gücümüz, artan hərbi siyasi imkanlarımız və qlobal miqyaslı lider kimi özünün şəxsi nüfuzu hesabına ciddi maneələri qətiyyətlə dəf edərək BMT nizamnaməsinin 2-ci maddəsinin 4 və 5-ci bəndlərinin, habelə beynəlxalq hüququn prinsiplərinin aliliyinə nail oldu. Azərbaycan prezidenti göstərdi ki, regionda şərtləri diktə edən bizik. Heç şübhəsiz ki, Ağdam Xan kəndi istiqamətində maneələri və toplanmış ünsürləri hərbi yolla aradan qaldırmaq Azərbaycan üçün çətin deyildi. Beynəlxalq hüquq da Bakının tərəfində idi. Üstəlik, heç bir qüvvə, nə Ermənistan, nə havadarları, nə də separatçı rejim mümkün hərbi qarşı durmada Azərbaycanın qələbəsinə şübhə etmirdi. Lakin Ermənistan və havadar hərbi qarşı durmaya aprel ayından başlamış şounun kulminasiya nöqtəsi kimi baxırdı. Prezident İlham Əliyev isə böyük müdriklik və siyasi təmkin göstərib prosesləri qətiyyətlə idarə edərək məhz Bakının siyasi iradəsinin əsas olduğunu göstərdi. Eyni zamanda Ağdam yolundan yükün daşınması ilə Ermənistan və Qərbin humanitar fəlakət şousuna nöqtə qoyuldu. Ağdam-Xan kəndi yolu ilə daşıma həmçinin qlobal gündəliyə də təsir edəcək hadisədir. Proseslərin məntiqi nəticəsi olaraq artıq Laçın dəhlizi anlayışı gündəlikdən çıxır. Artıq Ağdam və Laçın yolunun paralel işlənilməli olduğunu hamı qəbul edir. Laçın sərhəd buraxılış məntəqəsində keçid isə hər hansı xüsusi şərtlərdə yox. Yalnız Azərbaycan Respublikasının sərhəd və gömrük qanunvericiliyinin tələblərinə müvafiq olaraq mümkündür. Daha dəqiq desək, artıq ortada Azərbaycanın nəzarətindən kənar hər hansı yük və ünsürün daşına və keçə biləcəyi dəhliz mövcud deyil. Bu, məhz 2023-cü il aprelin 23-də Azərbaycanın suveren hüququ kimi Laçın sərhəd buraxılış məntəqəsinin təsis edilməsinin əsas qayəsi idi ki, nəhayət hər kəs də cari reallığı qəbul etdi.